Azərbaycan ordusu Cərmiqdə öz mövqelərini gücləndirir. Qlobal İnfo az xəbər verir ki, bunu Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin keçmiş məğdini general leytinan Tran Khassatryan deyib. Onlar geri çəkilmirlər, çəkilməyəcəklər. Mühəndislik baxımından mövqelərinə gücləndirirlər. 44 günlük müharibəni uzdurmağımızın əsas səbəbini orduda 5-ci kolonun olması ilə əlaqələndirirdilər. Lakin hələ də bu 5-ci kolonun harada olduğunu bilmirəm. Əgər deyə kolpaşlayan bilirsə, o zaman bu dəstənin başçılarının kim olduğunu niyə demir? - deyə Xasətryan bildirib. Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi general-polkovnik Kərim Vəliyev və nazirliyin digər vəzifəli şəxsləri Ermənistanla sərhət keçədəbək, Daşkəsən və Kəlbəzər istiqamətlərində yerləşən hərbi hissələrdə olublar. Diqqət çəkən məqam isə bu səfərin Ermənistanda ciddi narahatlığa səbəb olmasıdır. Maraqlıdır. Vaxtaşırı baş tutan bu səfərlər nə üçün indi Ermənistanda narahatlığa səbəb olub? Rəsmi Yerevan belə bir təəssürat yaratmağa çalışır ki, Azərbaycan hücuma hazırlaşır. Mövzu ilə bağlı qlobal infoağə danışan siyasi şərhçi Kəran Novruzov deyir ki, əslində burada təcridli nəsə yoxdur. Azərbaycan hərbi rəhbərliyi istənilən ölkə ilə sərhədə gedə müvəqqəti şəraitlə tanış ola bilər. Ermənistanın məsələyə reaksiyası isə bu dövlətdə yaranmış qorxu ilə bağlıdır rəsmi rav an ikinci Qarabağ müharibəsindəki məğlubiyyət sindromundan və ondan sonra baş verənlərin təsirindən hələ də çıxa bilmək. İkincisi ola bilsin, Ermənistan çox vaxt olduğu kimi yenə də səni ajitaj yaratmağa çalışır. Çünki bu yolla Azərbaycan əleyhinə ittihamlarını gücləndirə biləcəklərini düşünürlər. Bu Ermənistanı öyrəchtiyimiz riyakarlıqlarındandır. Qarşı tərəf sadəcə olaraq beynəlxalq ictimaiyyətin diqqətini çəkmək istəyir, amma bu boş səydir. Generallarımızın Ermənistanla sərhəddə olması heç bir halda təhdid kimi qiymətləndirilməməlidir. Bu öz işimizdir. Digərən tərəfdən isə İrvana mesajdır. Qoy Ermənistan bilsin ki, Azərbaycan hərbi sə daim ayıq-sağ vəziyyətindədir və istənilən təxribatın, o cümlədən perspektivdəki sülh müqaviləsinə mane ola biləcək provokasiyanın qarşısını almağa hazırdır.